Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dövlət İmtahan Mərkəzinin DM 2023-2024-cü tədris ili üzrə keçirdiyi qəbul imtahanlarında ən yüksək bal toplayaraq Azərbaycan birincisi adını qazanan abituriyent Cavid Nəzərov Socağın Bakı Ali Neft Məktəbini seçir. Sfera Az xəbər verir ki, bu ixtisas qrupunun və bütün qrupların lideri buraxılış imtahanında 295.8, blok imtahanında 397 olmaqla ümumilikdə 692.8 bal toplayıb. O, Socağın Bakı Ali Neft Məktəbinin informasiya təhlükəsizliyi ixtisasının tələbəsi olmaq arzusundadır. Cavid Sumqayıt Şəhər Təbiət Elmləri Təmayüllü Gimnaziyanın məzunudur.